Adam var, hamının yanında o çevrəyə xoş olan sözü danışır. Burada olur belə danışır, orada olur elə danışır, orada olur elə danışır. Bilmirsən bu nə fikri, zikri, məqamı, düşüncəsi nədir? Hər yerdə düşdü o rəngdədir. Bu münafiqlik əlamətidir. Bu nədən qaynaqlanır? Filan yerdə hörmətsiz olmayın. Filan yerdə hörmətdən düşməyin. Hamı ilə eyni şəkildə belə adamlar var. Əvvəl lazımdır bu hörmət. Bu hörməti ki, haqqın, həqiqətin yolunda xərcləməyəcəksən. Əli əleyhissalamla Muaviyə dava edirdi. Əbu Musa Əşəri bir üstünə yaxşı yol tapmışdı. Deyir, ikisini də ittiham edir. Deyirdi, qan tökülləri var. Cəmaat da deyirdi, maşallah sülsevər adamdır, ağıllı adamdır, tərəfdar toplayırdı. Haqqın tərəfini tuta burada, haqq söz danışa, hörmətini ki yığmışdı, onu xərcləyə, belə şeylərin fikrində deyil.